Texnologiyanın möcüzəsi robot insanlar. Artıq robotlar həyatımızın hər yerindədir. Texnikanın inkişafı sayəsində robot heyvan, insan belə yaradıldı. Lentaz dünyanın fərqli robotları haqqında məlumatları təqdim edir. Bina 48. 2010-cu ildə qadın duyğuları olan robot yaradıldı. Dost robot kimi yaradılan qadın rəqəmsal beyinə sahibdir. Bina 48-in gözləri görür, qulaqları eşidir, hərəkətli mimikləri və dialoq qurma bacarığı var. Başqaları ilə ünsiyyətdə olduqda onun haqqında məlumatları yadda saxlayır, inanclara hörmət edir. Robot qadın hazırlamaqda məqsəd gələcəkdə sosial dost kimi insanlarla ünsiyyətin təmin edilməsidir. Bina 48 bütün bədən olaraq deyil, büsk kimi yaradılıb. Yaradıcısı xarici görünüşünü həyat yoldaşına bənzədib. Sofiya, dünyanın ən ağıllı və ilk dəfə 2017-ci ildə Səudi Ərəbistanında vətəndaşlıq alan süni zəkət sahibi insana oxşar robotdur Sofiya. Robot 2018-ci ildə Azərbaycanada gəlib. Sofiyanın insanlarla göz təması qurmağı, tanımaq üçün kameraları və özəl proqram sistemi var. Bu robot 2016-cı ildə hazırlanıb. Sofiya gəcəlar evində məskunlaşan yaşlılara qulluq etmək, kütləvi tədbirlərdə və parklarda insanlara kömək etmək üçün yaradılıb. Hazırlanmasında 2 milyondan çox dollar xərclənib. Dünyanın ən ağıllı robotu olan Sofiya Davos zirvəsində Ukrayna evinə dəvət edilən zaman heyət üzvlərindən birinin "Ukrayna da rüşvəti necə aradan qaldıra bilər?" sualını eşidəndə prosessoru donmuşdu. Spot 2 30 kq ağırlığa malik olan bu robotu ev və ofisinizə rahatlıqla yerləşdirə bilərsiniz. Robot tamamilə elektriklə işləyir. Tək enerji batareyası ilə 90 dəqiqə çalışır. Spot 2 çətin yolları asanlıqla gedə bilmək üçün yaradılıb. Satışda olmayan robotun hazırlanmasında 100 minlərlə dollar sərf olunub. Asimo 1980-ci ildə Asimo robotun hazırlanmasına başlanılsa da Bu haqqda 2000-ci illərdə məlumat verildi. Honda tərəfindən hazırlanan Asimo yeriyə bilən və insana bənzər ilk robotdur. O, hərəkət edə bilən canlıları tanıyır, əllə hərəkət edir. Asimo 130 santimetr uzunluğa və 54 kiloqram ağırlığa malikdir. Enerji yığa bilir və 1 saat hərəkət edir. Əlləri və qolları olan robot qapı açmaq, pəncərə bağlamaq, paket daşımak və s. kimi fiziki işləri də bacarır. Həqiqətən, oyuncaq robot hazırlamaqdan daha çox insanlara, qocallara, yataq xəstələrinə qulluq edən robot hazırlamağı üstün gəldi.